Rusiya Silahlı Qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 30.350 hərbçisi zərərsizləşdirilib. Bundan başqa hücum edən tərəfin 1.344 ədəd tankı, 3.282 ədəd zirehli döyüş maşını, 643 ədəd artilleriya sistemi, 205 ədəd reaktiv yaylım atəş sistemi, 93 hava hücumundan müdafiə sistemi, 207 ədəd hərbi təyyarəsi, 174 ədəd helikopteri, 118 qanadlı raketi, 2258 ədəd nəqliyyat vasitəsi və avtoçən, 13 ədəd gəmi və ya kateri, 507 ədəd drono və 48 ədəd xüsusi texnikası məhv edilib.